Cənab Prezident, biz de size müraciət edirik. Her müraciət edirsən de bize edirlər ki, sizi prokurorluğa, məhkəməyə verəcəyik. Bu Ağdam rayonunda bizi məmurlar təmiz bezdirir. Kanalımıza Ağdam rayon 4 yol bir qəsəbəsində yaşayan İbayev Səxavət müraciət edərək bildirir ki, müharibə zamanı atılan mərmilər onun evini və evinin içinin əşyalarını yararsız hala salıb. Ayrılmış komissiya evə baxış keçirsə də, dəymiş ziyanı düzgün hesablamayıblar. Bu yarımçıq işlərə isə Ağdam rayon prokurorluğunda çalışan Valeh Məmmədov və rayon icra hakimiyyətinin muavini Xəqani Nəzarovun qol çəkdiyini deyir. Vətəndaş ölkə başçısına müraciət etdikdə isə onu hədələdiklərini bildirir. Şikayətçi ölkə başçısına müraciət edərək Ağdamda özbaşınalıq baş verdiyini və onun evinə dəymiş ziyanın düzgün hesablanmasını xahiş edir. Mən İbayev Səxavət, Ağdam rayonu 4 yol bir qəsəbəsində məskunlaşmışam. Ev nömrə 794-də. Vətən müharibəsi zamanı atılan mərmi evimi və əşyalarımı yararsız hala salıb. Komissiya, ayrılan komissiya gəlib. Hamsın səhv yazıb, yarımçıq yazıb. Bu yarımçıq işlərə də Ağdam rayon fon prokuroru Valeh Məmmədov, Ağdam icra hakimiyyətinin mavini Xəqani Nəzarov qol çəkib. Mən Xəqani müəllimə müraciət elədim ki, mənim evimə iki pəncərə bir taxta yazıblar evin böyrünə. Bunlara baxıb bilmirsən, mənim evimdə olmuşsan, qol çəkmirsən. Bunu təsdiq eləmirsən. Dillənmir. Cənab Prezident, biz də sizə müraciət edirik. Məktubla müraciət edirik, çəkilişlə müraciət edirik. Hər müraciət elədiksən də bizə hədələyirlər ki, sizi prokurorluğa, məhkəməyə verəcəyik. Cənab Prezident, bu Ağdam rayonunda bizi məmurlar təmiz bezdirib. Ağdam icra hakimiyyətinə də şikayət edirsən, icra hakimiyyəti bu işlərə heç önəm vermir, baxmır. Çünki Ağdam rayonunda məmur özbaşınalığı gedir. Cənab Prezident, mənim evimi yarımçıq yazıblarsa, Valeh Məmmədovun, Xəqani Nəzarovun maddi marağı nə idi ki, mənim evimə qol çəkirlər? Cənab Prezident, mən hal-hazırda başqa yerdə yaşayıram, çöllərdə qalmışam. Sizdən xahiş edirəm, göstəriş verəsiniz Ağdam məmurlarına, bu özbaşınalığı yığışçısınlar, mənim evimi düzəltsinlər, mənim əşyalarımı alsınlar, versinlər. Dönə-dönə sizdən xahiş edirəm. Da canımızdan bezmişik biz. Bizim məmurlar canımızı boğazımıza yığıb. Biz səsimizi çıxardan kim apar verirlər məhkəməyə? Apar verirlər prokurorlar. Biz, kimdir bizim sözümüzü eşidən? Əlbəttə ki, rayon başçısının sözünü eşidəyik. Prokuror da, məhkəmə də. Xahiş edirəm, bizə bir kömək eləyəsin.